Oktyabrın 9-da Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin sədrliyi ilə Nazirlər Kabinetinin 2017-ci ilin 9 ayının sosial-iqtisadi inkişafının yekunlarına və qarşıda duran vəzifələrə həsr olunmuş iclas keçirilib. Azərtacın verdiyi xəbərə görə dövlət başçısı iclası giriş nitqi ilə açıb. Sonra təhsil naziri Mikayıl Cabbarov, Azər Avtoyol Açıq Səhmdar Cəmiyyətinin sədri Salih Məmmədov, Bakı Nəqliyyat Agentliyinin baş direktoru Vüsal Kərimli məruzələrlə çıxış ediblər. Azərbaycan Prezidenti iclasda yekun nitq söyləyərək nazirlərə tapşırıq verib.